Benim de Azerbaycanlı varsa gel. Ve sen maman dayı p***. Abi. O Azerbaycanlını tapıp yumruklama. Vur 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 vur. Gelirler, dikkatli olun. Çıkın buradan, bomba gelecek yoksa. Gitti. Herkese selamlıyorum dostlar. Yeni videoya hoş gelmişsiniz. Bugünlerim çok gülmeli bir video olacak sizler için. 4 Victor Machine Fight'ı, ne bileyim da M249 neler nelerse gözlenir. Ona göre videonu beğenirsen, kanala abone olursan, abone olmamışsansa ve bildirişleri açsan çok sevinirim. Çünkü bizim bu yakınlarda Avgust'un 1'i iPad giveaway'imiz geçirilecek ve kaçırmamak için 3 sosyal şebekeye abone olmalısan ve bildirişleri burada açmalısan ki derhal haber tutasan. Giveaway'dan. Ona göre bir like ve keçi video. Uşaqlar, bizim işimiz, bu bir tane dikkatine kulak alsın, bizim işimiz buradan sağ çıkmaqdır eventdən. Ve 249'ları alıp gitmeydi şeye, machine fight'larına. Yoxdur, yoxdur oyuncu. Aa, drakon, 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 drakon. Hama hazır, hama hazır. Tələsməyin. 3. İndi vur. Yani, ya, vurma, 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 vurma. Vurma. Getdi. Gel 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 gel. Bize sonra eliyersen Rılaudu. Sonra eliyersen. Getdi. Gel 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 gel. Çok yok, 30 saniye vaxtımızı alacağım. Avqustun 1'i bir nəfərə ağzı bağlı təzə iPad bağışlayacağım. Bu çekilişdə iştirak eləmək için 3 tane sosial şəbəkəmə abunə olmalısınız. TikTok, Instagram ve YouTube. Bütün linkler bio'da videonun altında var. Oradan mütləq şəkildə hamısına abunə olun. Yoxsa iPad sayılmayacaq. Giveaway'da iştirak eləməyəcəksiniz. Mütləq şəkildə bütün sosial şəbəkələrə abunə olmalısınız. Bundan da əlavə YouTube'a abunə olursunuzsa bildirişləri açmağı unutmayın ki bizim videolarımızı kaçırmayasınız. Ona görə hamısına abunə olursunuz və videoya davam. Arçi. Arçi, qabağımdadılar. Qabağımdadılar. Mənə baxın. Gözlə tariyə tariyə girək. Girmə də tariyə. Qardaşım ağzımın içindədirlər. Biri burdadır. Biri də burdadır. Qulağımın dibində keçmərmiş. Sağdan flanka çıxdım. Ona bir kar vurur orada. Şə girək. Yəni mənə gəl, mənə gəl, mənə gəl, mənə gəl, mənə gəl, bura gəl. Bura gəl. Bura gəl, bura gəlin. Yığılın bura, yığılın bura. Yığılın bura. Hazır. Diyan attı pustişkan için adı. Diyan, koy geçsin sonra. Geleceğiyle. Koy gözü özler gelsin. Geldi. Sol sol geldi. Sol sol sol. Aa, kaldı, o birisi kaldı. Gelirler. Gelirler, dikkatli olun. Çıkın buradan, bomba gelecek yoksa. Bomba gelecek, çıkın. Ama vuruşmayın da, vuruşmayın. Oh. Thank you. Atma, atışma, atışma. Geldi, girdi, girdi. Yaxşı oldu. Şimdi Azerbaycanlı varsa gel. He. Ve sen maman dayı p***. Abi. Eşli ne dedi? Dedi samolotta adam Azeri varsa dedi. Azerbaycan neydi bu hadi ya? He. Marak oldu. Ha, tapı vuracağım bu uğraşı. Burada da bir tane Toros var. Mark. İki nəfəri qaldı. Onion oradan Yusuf, onion oradan. Bir dənə donaq. Dördüncü də getdi. Şu, lootları bizə elin sonra bunları bitirmir.
Telefon son verir. O Azərbaycanını tapıb yumruqlamaq. O Azərbaycanını tapıb yumruqlayırıq. Yaxşı. Damda adam var. Vuracaq. Okay. Bundandakını vur. Bundandakını vur. Bunun necə birinci mənə saldı ya bana. Ha, uçur, uçur, uçur. Bir tane adam var, yakınlıkta adam var. Adam var. Evde, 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 evde. Zaycam kim vuruyor? Da, da, da. Hazırın, hazırın, yığılın altına, yığılın altına, yığılın altına. Hazırsınız? Geldim, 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 geldim. Getti, getti. 3 2 1 gözde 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 yanır. Geçti. Oy yanır. Daha girdi yana. Davay. Hazır olun. Yani koy yığılın sonra. 2 3 geçti. Allah Allah, siz dəlisiniz. Çox yox, 30 saniyə vaxtınızı alacağım. Avqustun 1-i bir nəfərə ağzı bağlı təzə iPad bağışlayacağım. Bu çəkilişdə iştirak eləmək üçün 3 dənə sosial şəbəkəmə abunə olmalısınız. TikTok, Instagram və YouTube. Bütün linklər bioda videonun altında var. Oradan mütləq şəkildə hamısına abunə olun, yoxsa iPad sayılmayacaq. Giveaway-də iştirak eləməyəcəksiniz. Mütləq şəkildə bütün sosial şəbəkələrə abunə olmalısınız. Bundan da əlavə YouTube-a abunə olursunuzsa bildirişləri açmağı unutmayın ki, bizim videolarımızı qaçırmayasınız. Ona görə hamısına abunə olursunuz və videoya davam. Diyan, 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 diyan. Vur, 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 vur. Düş maşından, maşından düş. Yusif almalısan, Yusif təksən. Canavar. Uy Allah, siz nəyə nətür? Oy, bu neydi? Bu neydi? Mən bu videonu onlardan görmək istəyərdim. Onların gözü ilə görmək istəyərdim bunu, başa düşürsən. Velosiped, velosiped. Bir neçə nəfərdir, bir neçə nəfərdir. Watch out. Geldim, geldim. Girəyə. Watch out. Tamam, tamam. Ay bla. No. Ay da işə gəldim. Yusif, getmə, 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 hərəsmə. Ya быстро теку, я быстро теку, я быстро теку. Arçı, sən dəhşət çox быстро teçiyor. Uyda, gəlməyin, ölməyin bir oldu. Nə pis getdi ha onca ona. Haa, dəhşət çox getdi. Nə qədər bayıldı yani. Qoy rəsiyə, no qoyusun. Haa, düzdür. Gəl buradan tar ya. Hazırsan, deyə gəlir. Haa, uzaq da var. Bunu çək. Ay Allah, ay Allah, ay Allah. Bura qədər dostlar, ümid edirəm videonu bəyəndiniz. Hər kəsdən bir like, dediyim kimi kanala abunə olmamısınızsa mütləq şəkildə abunə olun, bildirişləri açmağı unutmayın. Çünki videolarımızdan dərhal xəbər tutmalısınız. Səbəb isə avqustun 1-i dediyim kimi iPad çəkilişi olacaq. Harada ki, sən qalib gəlib və iPad-ı uda bilərsən. Şərtlərim çox sadədir. 3 sosial şəbəkəmə abunə olmaq lazımdır. TikTok, Instagram və YouTube. Hamısına abunə olursan, bildirişləri açırsan və avqustun 1-i iPad qazanma şansın olacaq. Yeni videolarda görüşərik. Bye-bye.